Həqiqətən dostlar, dünən su çərşənbəsi idi, amma bu gün Qarabağın hər tərəfi yenə ağ örtüyə bürünübdür. Yenə qar yağıbdır. İnşallah Rusiyadakı kimi, Türkiyədəki kimi fəlakətli olmaz. Allah maşınları, insanlarımızı qorusun, pyaralarımızı, sözlərimizi qorusun. Allah xalqımızı qorusun. İnşallah bu qar fəlakətsiz ötsün, xəta belasız ötsün. İnşallah. Allah hamımızı qorusun. Xanəci küləyə əsir, qarnıcı və güclü yağar hələ də. Qarısıyir, biz amma bu qədər də tərcibdə belə küləkliv fırtınalı deyil. Qar bolluq bərəkətdir. Quyuliyinə də boluq bərəkət gətirsin. Torpaqdakı mikrobları öldürsün, viruslar məhvələsin. Yağın qar ölkəmiz üçün xeyir olsun, şəhərimiz üçün, dünyamız üçün xeyir olsun. İnşallah küləkdə görürsüz ha, hazırda güclü küləkdə əsir. Yenə dəyirəm Allah yoldu olanları qorusun. İşə gedənlər işdə işte, bu vaxtı hamı yoldadır, yəqin ki, işə tələsirlər. Allah hamını qorusun, sürücülərimiz ehtiyatlı olsunlar. Allah hər kəsi qorusun, inşallah. Qar ölkəmizə bolluq bərəkət gətirsin. Viruslar, bütün xəstəliklər məhvələsin inşallah. Qar bolluq bərəkətdir. Elə bizim içində yadımızda qar bolluq bərəkət kimi həmişə yadımızda qalsın. Heç bir sıxıntısı olmasın inşallah. Ancaq Boluq bərəkət kimi, təmizliklərimiz kimi yadımızda qalsın qar. Allah hamını qorusun, Allah xalqımızı qorusun. Dünə su çeşməsindən başlayan qar bu gün artıq tamda yerə oturmuş vəziyyətdə. Tam da hətə ağ öpəy ürünü. Kürəklərdən amma ağacların üstündə qar qalmır. her tarafa gap bakdy.